tarixi gündür. 90-cı illərdə Qarabağdan, Zəngilandan ən çox çıxan sakinlər 29 il sonra doğma kəndlərinə, Ağalıya qayıdırlar. Bugün 58 nəfərdən ibarət 10 ailə Ağalı kəndinə köçülür. Ümumilikdə isə 41 ailədən 201 nəfər növbəti 5 gün ərzində Ağalıya köçüləcək. Hazırda ümumilikdə Ağalı kəndinin 1457 sakini var. Onlardan 1357 nəfər bu kənddə yaşamaq niyyətini bildiriblər.